İşğalçı resortçu səhər saatlarında Kiyev şəhərinə İran istehsalı olan kamikadze dronlarla zərbələr endirib. Bu barədə Kiyev meri Vitali Kliçko məlumat yayıb. Nəticədə bir neçə yaşayış evi zədələnib, yanğın baş verib. Hava hücumundan müdafiə sisteminin işə düşdüyü və bir neçə dronun məhv edildiyi deyilir. Ölən və yaralılar barədə məlumat dəqiqləşdirilir. А кто стреляет? Это дроны, блядь, стреляют.